müzəffər Azərbaycan ordusu döyüş meydanında yeni qələbələr qazandı. Azərbaycan, oqlar yurdum mənim. Sən namusun, qeyrətim sən vətənim. Sən namusun, qeyrətim sən vətənim. Saat 8'dir ve biz artık Bayıl Arena'dayız, Asko Arena'dayız ve bugün Səbail Keşlə'nə başlayacak. Oyundan evvel ise, yani səhər saat 7'dən indidən etibarən artık fankastları hazırlayacaklar. Çünkü belə bir aksiyaya başlayıblar. Azərbaycan futbolu Azərbaycan əsgərinə arxa cəfədə dəstək olmaq istəyir və gəlin görək onlar nə edir. Profilin verdiği məlumata görə ən böyük bayraq bu stadionda olacaq. Bu 12 fankartın hər biri işğal olunmuş ərazilərimizə həsr olunacaq, işğal olunmuş rayonlarımıza həsr olunacaq. Bunun üçün bəzədik ki, yəni ən azından alınan və gələcəkdə alınacaq rayonlarımızı futbolçular görsün, bayrağımızı görsün, yəni ruhlansınlar bir tərəfdən. Biz güvənirik ordumuza da, xalqımıza da, millətimizə də güvənirik ki, biz bugün sabah Qarabağı yəni geri qaytaracaq, işğalçılardan azad eləyəcək. Cənab prezidentimizdən dediyi kimi, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bizim yumruğumuz, bizim birliğimizdir. Qarabağ Qəbələ oyunu Füzuli şəhərinin düşmən işğalından azad olunduğu günlə üst-üstə düşür. Qarabağ futbol klubu arxa cəfədə ordumuza dəstək şüarı altında stadionu pankartlarla bəzəyib. Belə bir fikir ortaya düşdü ki, cəbhədə olan hadisələri eyni zamanda biz stadionda da hiss elətdirməliyik həm futbolçulara, həm də oyunu televiziya vasitəsilə izləyən tamaşaçılara. Burada tək Peşkəşar Futbol Liqasının təşəbbüsü deyil, eyni zamanda klublar və AFFA tərəfindən də müəyyən təşəbbüslər göstərilir. Sözsüz, yəni bizim elədiklərimiz əsgərlərimizin cəbhədə, səngərdə elədikləri qarşılığında heç nədir. Amma bizim də əlimizdən gələn budur. Onlara biz bu tip mənəvi dəstək olmaqla ordumuzun yanında olduğumuzu göstəririk. Sentyabrdan etibarən oyunların start planında, ssenarisində bəzi dəyişikliklər olub. Misal üçün biz stadionda səsləndirilən mahnıları sırf hərbi vətənpərvərlik mövzusuna olan mahnılarla əvəzləmişik. Bundan başqa Premier Liga və 1-ci divizyon komandalarında adətən 1-ci turun oyunları Azərbaycan Respublikası Dövlət himni ilə başlayırsa, 27 sentyabr tarixdən bugünə qədər keçirilən bütün oyunlar Azərbaycan Respublikasının dövlət himni ilə başlanılıb. Ali Baş Komandanın ətrafında yumruq kimi birləşmişik və onun dediyi, işlətdiyi hər bir kəlmənin arxasında Azərbaycan xalqı var. Həm hakimlər briqadasının üzvləri, həm də Zirə və Sumqayıtın futbolçuları Kəpəzin geyimində meydana çıxırlar. Gəncə klubunun geyimində meydana çıxırlar. Bu da
səbəbsiz deyil. Əlbəttə ki, Gəncədə baş verən son terror aktları bütün ölkəni hiddətləndirdi. Qarabağ bizimdir, yaşasın Azərbaycan, eşq olsun Azərbaycan xalqına.